qeyd etmək istəyərdim ki, Greenfield kimi müəssisələrin açılması bizim üçün çox sevindirici bir haldır. Bildiyiniz kimi, Bakıya gələn qonaqlarımız və yerli sakinlərimiz açıq havada istirahət etməyə daha çox üstünlük verirlər. Və Formula 1 və mega bir tədbir kimi COP29 tədbir çərçivəsində təbii bitkilər arasında, həmişə yaşıl çiçəklərin arasında belə bir restoranın açılması bizim hamımızı çox sevindirir. Eyni zamanda böyük bir qürur hissi ilə qeyd etmək istəyərdim ki, Greenfield restoranın açılışı Bridge Group şirkətlər şəbəkəsinin yeni bir layihəsidir. Və mən qeyd etmək istəyərdim ki, Bridge Group-un yeni uğurlu layihələrinin içərisində Greenfield restoranı inşallah öz birinci yerini tutacaq. Gəlin indi gedək, Greenfield-i mən sizə təqdim edim.